Yumurtalıq kistalarının əlamətləri hansılardır? Yumurtalıq kistalarının əsas əlamətləri qarın aşağı nahiyəsində, sağ sol qalça çuxurunda, belə və aşağı ətraflara, ayaqlara irradiasiya edən ağrılardandır. Əgər bu kistanın ölçüsü böyük olarsa, sidiyə getmədə çətinliklər, sidik boşaltmada çətinliklər, tez-tez az-az sidiyə getmələr kimi əlamətlər də prosesə qoşula bilər. Bu əlamətlərimiz kəskinləşməmiş, proses fəsadlaşmamış, həkimə müraciət etməyiniz məsləhətdir. Əgər fəsadlaşma baş verərsə, və yəni kista burularsa və ya kista partlayarsa, daxili qanaxma baş verərsə, bu zaman artıq digər əlamətlər də şikayətlərə qoşulacaqdır. Bu hansı əlamətlərdir? Halsızlıq, avazıma və çox kəskin bıçaq batırma tipli ağrıların olması.